اللهم رب شهر رمضان الذي أنزلت فيه افترضت على عبادك في الصيام بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للتقوى واليقين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد اللهم صل على محمد وآل محمد وعلى أهل بيته الطيبين الطاهرين سيما بقية الله في الأراضين أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إنا أنزلناه في ليلة القدر بجزء مبارك Ramazan ayının 18'den 19'a geçen gecesidir. Üç geceden biridir. İhtimal budur ki Qədir gecəsi ola 19-cu gecə 21-ci və 23-cü gecə Hədislərə əsasən Qədir gecəsi bu üç gecədən biridir. Mübarək Ramazan ayında Allah آسمانی کتاب مزی نازل دیب و اوجه آدی قدر دی بیر سوال دفلرنن جواب‌لانیب Lakin yenə də bəzi dostlar, müminlər soruşurlar xüsusilə yeni nəsl soruşur Qədir gecəsi necə bir gecədir?
Biz o gecələr bəzən möminlər bir-birlərin təbrik edirlər. Bəzən deyirlər təbrik yox, əza gecəsidir. Necə bir gecədir? Bizim vəzifəmiz nədir? Belə bir gecədə. Biz bilirik ki, Ramazan ayı ibadət ayıdır. Bunu Peyğəmbərimizin xutbələrində Əmirul Müminin əleyhissalamın xutbələrində xüsusilə Quranda bizə deyilib. Ramazan ayı ibadət ayıdır. Ramazan təqva ayıdır. Oruç tutmaq, namaz qılmaq, Quran oxumaq, zikr demək, insanlara xidmət etmək, ehsanat eləmək. Həzrət buyurdu, bu ayda insan özün islah edə, əxlağın, rəftarın, İmam-ı Həsən əleyhissalatu və səlamin bir hədisi var, oruçluğu Ramazani məna edir. Çox gözəl bir hədisdir. Həzrət buyurur, İnnəllâhə xələqə şəhrə Ramazan mizmarən li xəlqih. Çox mükəmməl, cami bir cümlədir. Deyir, pərvərdigar aləm Ramazan ayın insanlara, müsəlmanlara Allah öz xəlqinə, bəndələrinə onu mizmar qərar verib. Mizmar nədir? Mizmar müxtəlif hədislərdə deyilib. Mizmarın əsli belədir. Qədim atla yarış eləyərdilər. O yarışda elə belə olmazdı ki, atı minəsən, gələsən meydana. Qabaqcadan gərək atı hazırlayasan meydana çıxmağa. Qabaqcadan, yəni neçə gün qabaq, neçə ay qabaq. 40 gün müsabiqə günündən qabaq başlayardılar ki, atı hazırlasınlar. O 40 günü iki bölürdülər. Birinci 20, ikinci 20. Birinci 20-də atı minirdilər, aparırdılar, ancaq yesin. Başqa işi yoxdur. Yem verirdilər, tökürdülər qabağına, ancaq yeməyə məşğuludur.
və kökəlirdi də. 20 gün belə keçirdi. 20 gün qutarandan sonra ikinci 20 belə idi. Day ebelə yem vermirdilər ona. Onu azaldırdılar. Bir yandan da minib çapırdırdılar atı. At çapsın. Həm o artıq ətlərin töhsün, həm də hazırlaşsın qaşmağa, öyrəşsin, xamdan çıxsın. Bu 40 gün ki, atı hazırlayırdılar müsabiqə gününə, o 40 günün adına ərəblər mizmar deyir. Mizmar o 40 günün adıdır. Yəni, müsabiqiyə hazırlaşmaq günləri əyyami. Belə deyirdilər. İmam-ı Həsən əleyhissalam nə buyurur? Həzrət buyurur ki, Allah oruçduğu insanlara mizmar günü yaradıb. İnsanlar bu bir ayda hazırlaşsınlar müsabiqə üçün. Müsabiqə nədir? O mizmarda atlar çıxırdılar, cıdır meydanına müsabiqə verirdilər. Burada at yoxdur. Burada buyurur, يَسْتَبِقُونَ ف۪يهِ بِتَاَتِهِ اِلَى رِزْوَانِهِ. Çox qəribə bir cümlədir. Yəstəbiqûne fihi bitaətihi ilə rizvane. Möminlər itaət vasitəsilə müsabiqə verirdilər, müsabiqə verirdilər, ta inki Allahın rızayətin qazanalar. O birisində atıdı. Mizmar günü hazırlaşırdı, ondan sonra çıxırdı meydana. Meydana çıxandan sonra müsabiqələr başlanırdı. Bunda isə buyurur, insanlar İtaət vasitəsilə Allahın rizvan və rizayətin qazanırlar. Əlbəttə, fəsəbəqə fihi qovmun fəfazu. Müsabiqə necə olur? Müsabiqədə biri udur, biri də uduzur. Belədir, biri udur, biri də uduzur. Deyir, fəsəbəqə fihi qovmun fəfazu. Bir iddə bu müsabiqədə ötür, keçir qabağa, udur, fəfazu və xoşbəxt olurlar. Və təxəlləfə axərun və xabu. Bir iddə də uduzurlar, arxaya qalırlar, qazana bilmirlər, Allahın itaətin yerinə yetirə bilmirlər, onun rizayətin əldə edə bilmirlər, fəxabu, ziyan görürlər, uduzurlar. Ramazan belənci bir aydır. Yaxşı, Ramazan belədir. Qədir gecəsi necədir? İmam-ı Sadiq əleyhissalam buyurur, buyurur, qəlbu şəhri Ramazan leylətul qədr. Hər bir şeyin ürəyi var. Buyurur, Ramazanın ürəyi Qədir gecəsidir. İnsanın həyatı bağlıdır ürəyinə. Ürəyi dönür, həyat məna tapır.
ürəh dayanır, həyat itir. Buyurur, necə hər bir insanın, hətta heyvanların həyatı bağlıdır onların ürəklərinə. Həzrət buyurur ki, Ramazanın ürəyi Qədir gecəsidir. Qədir gecəsi Ramazanın ürəyidir. Bayramdır, təbrik eləyəsən o mənaya. Əzadır, əzadarlıq eləyəsən. Yox, Ramazanda Qədir gecəsi bu ayın ürəyidir. Yəni ki, Qədir gecəsi mübarək bir gecədir. Quran buyurur, İnna ənzəlnahu fi leylətil qədr. Bu bir ayə. Biz Qurani Qədir gecəsində nazil etmişik. Bir ayədə belə deyir. O birisi ayədə, Duxan surəsi, üçüncü ayədə buyurur, İnna ənzəlnahu fi leylətin mübarəkə. Biz Qurani mübarək bir gecədə nazil etmişik. Qədir gecəsi mübarək gecədir. Mübarəkin mənası nədir? Yəni, leylətul qədr xeyrun min əlf şəhr. Yəni, bir gecəsi min aya dəyər. Qədir gecəsi yəni bu. Bir gecəsi min aya dəyər. Ondan da üstündür. Gör, nə qədər olar? Bir gecəsi. Ona deyirlər mübarək. Tənəzzəlul məlaikətu və ruhu. Məlakələr, Cəbrəil, böyük məlakələr, hamısı nazil olur o gecədə Allahın izni ilə. Bi izni Rəbbihim min kulli əmr. Allahın izni ilə nazil olurlar. Hara gəlirlər? Gəlirlər, yer üzündəki hüccəti ziyarət eləyələr. Məqsəd odur. Mələkələr gəlirlər, Allahın hüccətin ziyarət eləyələr. Allahın əmrin gətirirlər. Səlamun hiyə hətta mətləil fəcr. Bu da Allahın mərhəməti, bu da Allahın bəxşi, bu da Allahın lütfi. Öz səlam və səlamətlik ki, qəblən qabaqcadan da bu ayələr geniş surətdə deyilib, məqsəd odur bu gecə. Qədir gecəsi mübarəkdir. Mübarəkin mənası budur ki, Allahın rizayətini insan qazanır. Mübarəkin mənası budur ki, Allahın cənnətin qazana bilir bu gecədə. Mübarəkin mənası budur ki, Allahın düşməni, şeytanı məyus eləyir, naümid eləyir. Bu gecənin mənası budur, ibadət gecəsidir. Quran nazil olur, Quranı qarşılayır möminlər. Necə qonaq gəlir, gedirsən aeroporta, qonaq qarşılamaq üçün. O gecə ki, Quran nazil olur, möminlər Quranı qarşılayırlar, çıxırlar, istiqbal eləyirlər, üz tuturlar, qəbul eləyirlər. Nə ilə? Qonaq var, onu şadlığıyla qarşılayarlar, qonaq var, üzərli apararlar, qonaq var, qurban kəsərlər. Cürəbə cürədir. Buyurur, yox. Bu qonağı, bu kitabı istiqbal eləyənlərin qanun qaydası var.
Qanun qaydası nədir? Deyir, xuzu, xuşu və göz yaşı. Bununla qarşılayırlar. Xuzu eləyirlər, təvazu eləyirlər, başa illər, başa qoyurlar, göz yaşı ilə istiqbal eləyirlər. Və bil haqqı ənzəlnahu, Quran belə deyir. Biz Quranı deyir, nazil etmişük, haqq, həqiqət. Və bil haqqı nəzələ, və Quran nazil olub, o da haqq. Və ma ərsəlnəkə illə mübəşşirən və nəzirə. Peyğəmbər, səni də göndərdik, sən də insanlara yol göstərəsən, bəşarət verəsən və qorxudasan. Cənnətə bəşarət verəsən, cəhənnəmin əzabından qorxudasan. Ondan sonra buyurur, və Qur'anən fərəqnahu litəqrəəhu ələnnas ələ muqsin və nəzzəlnahu tənzilə. Ayə ayə eləmişik Qur'anı, görürsünüz ki, Qur'an necədir? Surələr ayrı, ayələr ayrı, hərəsinin öz yeri var, onların bir-biri ilə əlaqəsi var, Quranşinaslar bilirlər. Bu ayə o ayə ilə əlaqəsi var, o ayə özündən qabaqçı ayə ilə əlaqəsi var. Eyni halda ayə ayə, ayrı-ayrı buyurur və Quranən fərəqnahu. Bu cür bunları ayrı-ayrı qərar vermişü, litəqrəəhu ələnnas. Peyğəmbər, sən bunları insanlara oxuyasan təənninə, tələsmədən, yavaş-yavaş və nəzzəlnahu tənzilə. Biz bax, tədricən bunu nazil etmişik. Tədricən sən oxumalısan cəmata. Peyğəmbər, düzdür, Quran bir dəfə Peyğəmbərin ürəyinə nazil olub. Hamısı birdən Qədir gecəsində Peyğəmbərin ürəyinə nazil olub. Amma 23 il müddət ərzində ayə ayə müxtəlif münasibətlərlə nazil olub. Ondan sonra buyurur, İsra surəsidir bu oxuyuram. Ondan sonra buyurur, qul, aminu bih, ou la tu'minu. İndi siz istər iman gətirəsiniz, istər iman gətirməyəsiniz. Onun dəxli yoxdur. Bizə xeyri yoxdur. İstər iman gətirin, istər iman gətirməyin. Amma innəlləzîne utul ilmə min qəbli, qabaqcadan o insanlar ki, onlara ilm verilmişdi, izâ yutla aleyhim, eleyki Allahın ayələri onlara oxunurdi, yəxirrûne lil əzqâni succada. Onlar üzü üstə düşürdülər yerə, səcdə edirdilər. Bax, bu cür qarşılayırdılar Qur'anı. İndi sən iman gətir, ya gətirmə. Amma Qur'anın qarşılamağının modeli budur. Yəxirrûnə lil əzqan. Əzqan bu çənələrə deyilir. Zəqən çənə. Deyir, düşürlər üzü üstə yerə, Soccədən səcdə eləyirlər və yəqulunə, onların sözü nədir? Subhanə Rəbbina, ay pərverdigar, inkanə vədu Rəbbina ləməf'ula. Allahın vədələri şübhəsizdir, Allahın vədələri hətmidir. Yəxirrunə lil əzqan, düşürlər üzü üstə, Yəbkun ağlıya-ağlıya və yəziduhum xuşu'a.
bunların ürəklərində xuşu çoxalır, qorxu çoxalır, xov çoxalır. Buyurur, bax, belədir. Bir dənə də mətləb mən ərz eləyim. Ağlamaq nə üçündür burada? Burada ağlamağın mənası nədir? Biz ki, Quranı qarşılayanda, Quran özü bu ayələrdə bizə deyir ki, yəxirrunə lil əzqan, üzü üstə düşürlər, səcdə halında, yəbkun, yəbkun, yəni ağlaya-ağlaya. Burada ağlamağın mənası nədir? Burada ağlamağın mənası bir neçə şey yazıblar. Mən iki dənə mühümlərindən deyirəm. Biri budur ki, əgər biz başa düşə bilək ki, Allah bizinəndir. O baxır bizə. O bizi görür. Ondan gizli heç nə yoxdur. Deyir, elə ki, bunu başa düşdün, bunu başa düşəndən sonra day sən aram, sakit ola bilməyəcəksən. Əgər bunu başa düşsün. Bir var ki, sözdür danışırıq, Allah başımızın üstündədir. Sözdür, dedi keçdi. Amma bir var ki, yox, ondan yaşayır. Ondan bir yerdədir. Onu başa düşüb. Və əmma mən xafə məqamə Rəbbih. Quran belə deyir. O adam ki, Allahın məqamından qorxur, neynir o? Və nəhən nəfsə ənil həvə. O çalışır ki, öz nəfsin saxlasın. Day nəfsin ixtiyarı yoxdur bildiyin eləsin. Nəfsin saxlamalıdır. Niyə? Çünki başa düşüb Allah onlandır. İmam Sadiq əleyhissalam bu ayəni məna eləyir. Mən bəzən bu hədisi oxuyanda öz-özümə belə deyirəm. İndi siz də öz fikriniz var. Deyirəm, adam bu hədisi yaza, qoya cibinə. Hər gün səhər namazdan sonra bir dəfə bunu oxuya özü üçün. Yaxud gecə yatanda bir dəfə özü üçün oxuya. İmam Sadiq əleyhissalam bir dənə hədisinə o ayəni məna eləyir. Nə deyir o? Buyurur, mən əlimə ənəlləhə yərahu. Əgər bir adam başa düşsə ki, Allah buna baxır və bunu görür və yəsməu ma yəqul. Əgər insan başa düşsə ki, Allah bu deyənləri eşidir, bunu başa düşsə və yə'ləm ma yə'məluhu min xeyrin əv şərrin və bilsə ki, Allah bilir bu hər iş görsə, yaxcı iş, yaxud pis iş. Hər iş görsə, Allah onu bilir. Əgər bunları bilsə, nə olar? İmam Sadiq əleyhissalam buyurur, fəyəhcüzuhu zalikə ənil qəbihi minəl əmal. Deyir, bunu əgər bilsə, onda şübhəsiz o insanı pis əməldən saxlayar. Əgər başa düşsə, əgər bilsə ki, Allah mənləndir, onu bilsə, bu bilmək və bu elm onu pis əməllərdən saxlayacaq. Bunu deyəndən sonra Həzrət buyurur, Fəzalikəlləzi xafə məqamə Rəbbi. O ki, deyir Quran, insan Allahın məqamından qorxur, yəni bu, yəni Allahın elmi var, yəni görür. Bir var ki, bir iş görürsən, sonra dahıyırsan, danırsan. Deyirsən, belə şey yoxdur. Siyasi adamlar belə olur, bax. Bildicin eləyir, ondan sonra danışanda deyir, yox, bizdə belə şey yoxdur. Mən onu təkzib edirəm.
Sən qələt eləyirsən, sən dünən o işi elədin axı. Hamı gördü sən axı onu elədin. İndi sən təkzibənə verənlər. Yox, o eləyəcək. 100 dəfə də desən, qələt eləyirsən elə o, qələtinə yaşayacaq o. Çünki onun işi odur. Deyir, bax, belədir. Buyurur ki, əgər biləsən, pərverdiqarı aləm sənləndir. Sən onunla yaşayırsan, o səni görür. Bunu bilsən, deyir ki, o səni saxlayacaq. O səni saxlayacaq. Əfəmən huvə qaimun ələ kulli nəfsin bimə kəsəbəd. Bu, Allahın barəsindədir. Quran Allahın barəsindədir. Deyir, o əzəməti ki, sənə baxır, səni görür, sənə baxmayanlarla, görməyənlərlə o bərabərdir. Yox, o bərabərdir. Mələkələri də təyin eləyib, onlar da yazırlar. İnnə aleykum ləhafizin. Mələkələri təyin eləyib, onlar yazırlar. Bir hərf onların qələmindən düşmür. Kiramən katibin. Çox möhtərəm yazıcıdırlar onlar. Gözəl. Bunlar şahiddir. Yəni, gizlin bir şey yoxdur. Mümkündür. Bir şey gizlədəsən. O olmayacaq. Yəvmə təşhədu əleyhim. Bu da Quran ayəsi oxuyuram. Yəvmə təşhədu əleyhim. Qiyamətin günündən danışır. Qiyamətdə deyir, şəhadət verəcək. Kim? Əlsinətuhum. Dillər. Əydihim. Əllər. Ərcüluhum. Ayaqlar. Bimakanu yəməlun. Nə eləyib? Ayaq şəhadət verir. Əl şəhadət verir. Nə cizd edərsən sən? Nə cizd edə biləcəksən? Yəşhədu əleyhim, o birisi ayədir. Yəşhədu əleyhim, səm'uhum. Qulaqlar şəhadət verir. Və əbsaruhum, gözlər şəhadət verir. Və culuduhum, dərilər şəhadət verir. Bimə kanu yəməlun, gördüyü işlərə. Nəyi cizd edəcəksən? Kimdən? Dəri şəhadət verəndən sonra bədənin üzvləri etiraz eləyir ona. Və qalu li culudihim. Bunlar deyirlər öz dərilərinə. Limə şəhittum əleyna. Nə üçün şəhadət verdiniz bizim əleyhimizə? Qalu əntəqənəllah. Bəyə biz şəhadət veririk. Bizi danışdıran Allahdır. O bizi danışdırır. Əlləzi əntəqə kullə şeyin. Hər şeyi o danışdırır. Bizi də o danışdırır. Bəyən mənəm danışıram. Mən öz başıma danışa bilərəm. Hamısının başının üstündə deyir pərverdiqarı aləm baxır. O birisi ayədə deyir hər halda sus. Hər nə fikirləşirsiniz və ma təkunu fi şənin və ma tətlu minhu min Qur'an Qur'an oxuyursunuz və la təməlunə min əməlin bir iş görürsünüz illa kunna aleykum şuhuda biz baxırıq sizə çəkirik sizi hər işə daxil olursunuz biz çəkirik sizi Ma ya'zubu an rabbika min misqal zarratin fil arz. Zerre qədər Allahdan gizlindir sizin əməlləriniz. Və la fis sema göydə də belədir. Və la asghar min zalik ondan da balaca. Və la əkbərə ondan da böyüyü illa fi kitabin mubin. Biz onların hamısını yazırıq. Nəyi gizlə edəcəksiniz? Deyir, əgər bunu biri bilsə, o ağlayır ona görə. Ağlayır ona görə.
öz əməlinə. Biri budur. Biri də Pərverdigar aləmin ədalətindən öz əməllərimizdən. Allahın əzəməti ağlamalıdır. Allahın əzəməti aşiq olmalıdır. Bizim əməllərimiz bizi ağlamağa vadar eləyir. Hətta Peyğəmbər. Quranda bir ayə var, şeytana xitab edir. Ayə belədir. İnnə ibadî leysə ləkə aleyhim sultan. Allah şeytana deyir. Deyir, sən mənim yaxşı bəndələrimə nüfuz eləyə bilməyəcəksən. İlla mən ittəbəəkə minəl qavin. Yolunu azanlardan başqa. Ondan sonra deyir, və innə cəhənnəmə ləməviduhum əcməin. Qoy assınlar yollarını. Onların hamısının yeri cəhənnəmdir. Ləhə səbətü əbvabin. 7 dənə qapısı var, Quran deyir. Likulli babin minhum cüzun məqsum. Hər bir iddə bir qapıdan keçir içəri. Cəhənnəmi belə deyir. Deyirlər, bu ayə nazil olandan sonra Peyğəmbər başladı ağlamağa. Peyğəmbər möhkəm ağladı, sahabələr də ağladılar. Bir nəfər getdi, Peyğəmbərin evi haraydı, məscidin yanı. Xanım Fatimə-i Zəhraya dedilər ki, Peyğəmbər ağlayır. Sahabələr də ağlayır. Xanım gəldi, ya Rəsuləllah, nə olub? Həzrət ayəni oxudu ona. Elə işi xanım Fatimə-i Zəhra ayəni eşitdi, deyir, oturdu yerə. Dözə bilmədi ki, ayaq üstə dayansın. Oturdu yerə. Bu ayənin altında kim nə deyib olar yazılır. Necə indi internetdə birinin sözünün altında hər kəs nə istəyir yazır. Bu ayənin altında sahabələrin neçəsi öz sözün deyib. Səlman deyir ki, nə var idi ki ayədə, oxuduq da ayəni. Ayə cəhənnəmdən danışır. Yolunu azanların deyir, vədəgəhləri oradı. Qapları belədi, hər bir iddə, hər bir dəstə bir qapıdan daxil olur. Cəhənnəmi tərif eləyir, cəhənnəmin barəsində danışır. Səlman deyir, kaş Allah məni qoyun yaradaydı. Cəmaat mənim başımı kəsərdi. Dərimi soyardı. Bundan yaxşı idi ki, cəhənnəmin adını eşidəm. Niyə? Çünki o bilir cəhənnəm nədir. Əbazər deyir, kaş anam məni doğmayaydı. Mən cəhənnəmin adını eşitməyəydim. Əmirul müminin deyir, kaş heyvanlar məni didib dağıdaydılar, amma mən cəhənnəmin adını eşitməyəydim. Hərə öz sözün deyir. Ah, min qilləti zad. Baxın, Nəhcül Bəlağıya. Əli əleyhissalamın sözlərinə baxın. Görün, o əzəmətdə Əli Allahın bərabərində necə dayanıb münacat eləyir, necə gözünün yaşını tökür, necə ağlayır, nəyə ağlayır? Allahın əzəməti, Allahın mərhəməti, o ədaləti ki Allahın var, deyir, o qorxubudur. Qorxubudur ki, insan öz günahından qorxur.
o günahlar ki bizi cehennem otuna aparar ondan korkur. El-xov secnun nefs aniz-zunub. Korku budur ki insan çalışsın, öz nefsin saklasın günahlardan. Korkunun neticesi budur. La tehafu zulme rabbikum. Allah zalimdir, Allah'ın zulmünden korkmayın. Xeyr, velakin xafu zulme enfusikum. Öz nefsilerizden, öz emellerizden korkun. O da hemşe dua eliyende biz kunutlarda da deyirik. Rabbena amilna bi fazlik. İlahi bizle fazlünle reftar ile kıyamette. Ve la tuamilna bi adlik. Adaletünle yok. Yahirrûne lil azgân. Yabkûne ağlaya ağlaya karşılayırlar Kur'an'ı. Ona göre ağlayır. Ağlamak budur. Bir nefer vardı. Ütbeydi adı. Ama onun adı Malik meşhur olmuştu, tanınmıştı. Malik-i Dinar. Böyle tanınmıştı. Günahkar bir insanmış. Deyir bir gün pazardan keçir. Pazardan keçəndə gördü qoyunun başını kəsiblər, onun dərisinin tükün ütüblər, ota tutublar, tühlər gedib satırlar bazarda. Qədim belə şey çox olardı. Deyir gördüm onun dərisi yığılıb, dişlər çıxıb, kəllə necə olar? Ütülmüş kəllə. Deyib baxdı, Quranda bir ayə oxumuşdu, o ayə yadına düşdü. O ayə yadına düşdü. O ayə hansı ayədir? Möminun surəsində 101-dən ta 108-əcən. Bu gecə inşallah dualardan sonra Qur'anı açın, baxın o ayəyə. Möminun suresi 101 ta 108'e kadar. Cehennemleri onu oxşadır. Fe'izan nufiha fissur. Eley ki şeypur çalındı. Fela ensabe beynehum. Qohum əqrəba yoxdur, itdi, qutardı. Buradadır, xalam oğludur, əmim oğludur, nəm filan kəsdi, bacım oğludur. Onlar hamısı qaldı burada, qutardı. Və la yətəsəəlun. Heç kim heç kimdən kömək istəməyəcək. Çünki kömək eləyə bilməyəcəksən. Başqası da səndən kömək istəyə. Mümkündür. Fəmən səqulət məvazinu fəulaike humul muflihun. Hər kəsin əməlin tərəzidə çəkəcəklər. Elə ki əməl ağırradı, xoşbəxt oldu, o keçdi. O utdu. O bəxtəvər oldu. Və mən xəffət məvazino. Tərəzidə əməllər yüngül gəldi. İndi əməl axtarırsan ki, atasan ona ağırrıya. Qəssab görübsən, əti çəkəyir. Daşı atıb bu birisinə. Qədim tərəzilər belə idi. Ət də bu birisindədir. Hələ yüngüldür. O yana baxır, bir şey kəsir, atır. Ki, düzələ. Görür, düzəlmədi. Yine bir yandan biraz kəsir, atır. Ta onu düzəldi. Burada qəssabdı, qoyundu, piçak əlindədi, kəsir, atır, düzəldir. Elə ki, qiyamətin günündə əməlim mənim yüngül gəldi, hardan tapıb atacağım onu düzəldəcək. Ondan sonra əlimi dişləyəcəyəm. Hədisdə var, deyir, o xədə əlin dişləyir, tə
təəccüblənir, bir də görür, dirsəyəcən qolun yeyib. Bunlar Allahın ayələridir, oxuyuruq ha. Bunlar elə bilirsiniz, bunun üçündür ki, mollalar deyə məclis qızışdıra, yox. And olsun Allaha. Bax, bu gecə bu ayələr nazil olub, bizə nazil olub bunlar. Ondan sonra yalvaracaq. Necə hamı gedirdi namaza, mən getmədim, indi atardım tərəziyə. Necə cəmaat namazı qılınırdı, mən də orada dostumla danışırdım, gedib iştirak eləmirdim. Necə fəqirlər acından ölürdü, mən yiyirdim, onları yadıma salmırdım. Bir-bir yadına düşəcək dünyada nə işlər görə bilərdim, amma görmədim. Ondan peşman olacaq. Təqabun yanı bu. Ondan peşman olacaq. Və mən xəffət məvazinuh fəulaikəlləzinə xəsiru ənfusəhum. Elə ki, deyir, gördü tərəzi yüngül gəldi, onda xusran, ziyan, peşmançılıq, fi cəhənnəmə xalidun, cəhənnəmə keç, əbədi yanacaqsan burada. Bəs sənə demirdilər, sən bilmirdin Qədir gecəsi var, Qədir gecəsi gedirdin səhərəcən qumar oynayırdın, Qədir gecəsi gəlirdin səhərəcən piyan girirdin yatırdın, ondan sonra təlfəhu, o ki deyir kəlliyi oxşadırdı, budur. Təlfəhu vücuhəhum ənnaru və hum fiha kalihun. Necə ota tutarsan kəlləni, yanar dərisi dişlər görsənər, cəhənnəmin otu insanları o cür eləyəcək. Ondan xitab gələcək. Ələm təkun ayati tutla aleykum. Bəs sizə biz ayə göndərmədik. Bə peyğəmbərlər gəlmədilər. Bə Quran nazil etmədim sizə. Fəkuntum biha tukəzzibun. Onda siz onları danırdınız. Hərə bir şey deyirdi, onda keçirdi. Qalu rəbbəna. Nə deyəcəklər? Deyəcəklər, ilahi, qələbət əleyna şiqibətuna. Nəfs qələbə çaldı bizə. Biz anlamadıq. İlahi, biz sənlə mübarizə eləmirdik ki, nəfs qələbə çaldı bizə. Və künna qovmən zallin. İtirdik yolumuzu. Azdıq yolumuzu. Rəbbəna, əxricna minha. Çıxart bizi burdan. İlahi, çıxart bizi burdan, fə in udna fə inna zalimun, gedək dünyaya, əgər dünyada bir də pis iş görsük, onda neynirsən elə biz zalimik. Elə bil deyibsən, qaytərib. Elə bil deyibsən, qaytər məni. Qaytərib gəlibsən, yaxşı, buyur. Qalə, İxsəu fiha. Lal olun. Rədd olun. Və la tükəllimun. Danışmayın. Çeşdi o söhbətdə. Malik-i dinar kəlləni gördü, bu ayələr yadına düşdü. Deyir, qorxu gəldi, ürəyinə yıxıldı. Ondan sonra onu hala gətirdilər. O tövbə elədi. Tövbə eləyəndən sonra deyirlər, çox salih bir insan oldu. Allah hidayət elədi. Bax, bir kəlləni görməklə bir ayə yadına düşdü, o ayə vasitəsilə Allah hidayət etdi. Qardaşlarım, qiyamətdə deyəcəklər, İxsəu fiha. Rədd olun, danışmayın. Amma burada nə deyirlər? Burada da deyir Allah, İxsəu fiha, burada demir.
Burada deyir, la təqnətu min rəhmətillah. Allahın rəhmətindən naimid olmayın. Gəlin. Orada deyir, get. Amma burada o cür demir. Burada deyir, ya ibadiyəlləzinə əsrəfu alə ənfusihim. Ay günah eləyənlər. La təqnətu min rəhmətillah. Allahın rəhmətindən na ümid olmayın. İnnəllaha yəğfiruz zunub. Gəlin, Allah bağışlayır. Deyir, gəlin, bağışlayım sizi. Və ənibu ilə rəbbikum. Qayıdın Allaha tərəf. Və əslimu ləhu. Təslim olun ona. Min qəbli ən yətiyəkumul əzab. Hələ əzab sizə nazil olmamışdan əvvəl. Gəlin Allaha tərəf. O de buyurur, bax, mən əhya leylətəl qədr. İmam Sadıq əleyhissalam buyurur, hər kəs qədir gecəsində əhya saxlasa, ğufirət ləhu zunubu, bütün günahlarının hamısını Allah bağışlayır. Əgər göyün ulduzlarının sayı can olsa və məsaqiləl cibal dağların ağırlığı can olsa və məkayiləl bihar əgər dənizlərin həcmi qədər də olsa, deyir, gəlin, bağışlayıram. Qapını açmışam. Başqa yerə getməyin. Rəhmət burdadır. Bərəkət burdadır. Bazay, bazay. Hər an çi həsti, bazay. Nə gözəl yazıb. Gər kafər o gəbr o butpərəsti, bazay. İn dərgəh mə, dərgəh nəumidi nəist. Səd bar əgər tövbə şəkəsti, bazay. Qayıt mənə tərəf. Hər nəsən qayıt gəh, mənimsən. Hər nəsən, mənimsən. Qayıt gəh. Kafirsən, cəbrisən, bütpərəssən, hər nəsən, cəmənə tərəf. Bu dərgəhdə naümütçülük yoxdur, deyir. Yoxdur. Gəl mənə tərəf. 100 dəfə əgər tövbə eləyibsən, sındırıbsan, yenə də naümid olma, deyir, gəl, gəl mənə tərəf. Qədir gecəsi budur. Qədir gecəsində budur ki, insan Allahdan ğufran istəyir, bağış istəyir. Peyğəmbərin yoldaşı soruşdu Peyğəmbərdən, dedi, ya Rəsuləllah, Qədir gecəsində Allahdan nə istəyim? Dedi denən, Allahümme inneke afuv, ilahi sən bağışlayansan, tuhibbul af, bağışlamağı sevirsən, ve'fu anni, məni bağışla. Qədir gecəsi budur. Biri budur. Bir dənə də var, o, onun da əhli var. Bizə bu birincisi yaxşıdır, mən özümdən danışıram. Onun da əhli var. Bir iddədə var, onu axtarır. Onu axtarır. Deyir, İnnəl qəlbəlləzi yu'ayin ma yunzəlu fi leylətil qədr ləəzimuşşən. Hər ürək görür qədir gecəsindən nə oldu, o ürək çox əzəmətlidir. İmam Sadıq əleyhissalam deyir, mən demirəm bunu. Gör, nə əzəmətdə ürəkdir ki, İmam Sadıq əleyhissalam o ürəyə deyir əzəmət. İmam Sadıq əleyhissalam əzəmətin mənbəyidir. O ürəyə deyir əzəmət. Deyir, dedim, ağa nə olar? İmam Sadıq əleyhissalama deyir, dedim, Həsən ibn Əbbas adında bir adamdır. Deyir, dedim, yəbnə Rəsulillah, nə olar? Dedi, heç nə. O qəlbi açarlar, o qəlbə nuru doldurarlar. Nə var o nurun içində yazıb verərlər ona.
Her ne istese bakar üreğine, üreğinden biler. O da mənlik deyir. Onu hiç hemen bilmirəm. Necə açarlar, necə yazarlar, necə verərlər, necə bilər. Onun da əhli var. Kim nə götürə bilir, ondan pay götürsün. Mərhum Mirzə Cavad Ağa Məliki Təbrizi deyir ki, Qədir gecəsində bir ləzzət var. Sözdür də, mən danışıram. O ləzzəti dadmamışam ki. Deyir, Qədir gecəsində bir ləzzət var. O ki, tənəzzəlul məlaikətü və ruh var, bayaq dedim, məlakələr nazil olur, höccəti ziyarət edir. Mirzə Cavad Ağa Məliki Təbrizi deyir, hər kəs o hadisəni görə bilsə, o hadisədə bir ləzzət var, o ləzzət ancaq Qədir gecəsindədir. Başqa yerdə yox, diyor. Emşəb şəbi qədrəst, beş tab. Nizaminin sözüdür bu. Nizami deyir. Emşəb şəbi qədrəst, beş tab. Qədr şəbi xiş, dəryab. Çalış, sürətinə get. Nizami deyir, Qədir gecəsidir. Ta Qədir gecəsinin mənasını başa düşəsən. Oturma deyir, dur ayağa. Çalış, ta inki onu tapa biləsən. Biləsən ki, Qədir gecəsində nə olub. Sən nə gördün? Bir şey gərək görəsən axı. Bir hadisə. Yadıma düşdü, Allah rəhmət eləsin İmam Xümeyniyə. Bir gün ona görüş qoymuşdular. Bütün müharibənin yaralıları, əlilləri ondan görüşdü. O da bəzən gəlirdi, otururdu, cəmat dururdular, əl qaldırırdılar, salavat söyürdülər. Bu da bəzən bir iki kəlmə danışırdı, bəzən də danışmırdı. O gün proqramında danışmaq yox idi. Gəldi, oturdu, bunlar da oturublar, Hüseyniyyəsində doludu cəmat, hamısı müharibə əlilləridir, hamısı. Bir qədər oturdu, biri də orada durdu, bir şey qabaqcadan hazırlamışdı, bir neçə cümlə söz dedi, ondan sonra qutardı. Bir nəfər o yandan qışqırdı, dedi, imam, danış. Gəldilər, dedilər ki, proqramda yoxdur. Dedi, o mikrofonu verin bir mənə, mən deyim. Dedilər, yox, proqramda yoxdur, olmasa o danışmaz. Dedi, onu siz bir dəqiqə verin mənə mikrofonu, mən onu danışdırım, siz baxın. Homi təəccüb elədi. Verdilər mikrofonu. Da indi onlara mərhəmət var da, onlar əlildi. Başqa yerdə eləməzlər onu. Verdilər mikrofonu. O durdu ayağa. Dedi, imam, çox açıq. Biz bugün gəlmişik səndən bir şey bəhrə alaq, bəhrələnək. Burada birinin qolu sınıb, birinin qıçı sınıb, birinin böyrəyə gedib, biri yaralıdır. Hamısı gəldilər, sənin cəmalı gördülər, obulara bəsdi. Mənim gözlərim yoxdur, heç olmasa bir kəlmə bir şey de, qoy səsüyü eşidim. Bəs mən gedim evdə mənə deyərlər nə gətirdin? Görmədin, burada da görmürsən. Deyir, bunu deyəndən sonra imam dedi, mikrofonu gətirin mənə. Dedi, gördüz danışdıraram. Bu misaldır mən yadıma düşdü dedi.
bax bu gecə Qədir gecəsində nə götürək biz? Nəyə gəlmişik biz? Mərasimdir, tədbirdir, Novruzdir. Nə tədbiridir? Heç nə. Tədbir budur ki, bu gecə biz bir şey götürək. Kimdə nə qədər tutum var ebelə götürəcək? Dənizə getmirsən, kimin qabı nə qədər böyükdür ebelə su götürə bilir? Bir litr də var, 100 litr də var. Bax, bu gecə nazil olur rəhmət və bərəkət. Bu gecə nazil olur Allahın kitabı. Və bura yığışanlar qarşılamağa gəliblər. Qarşılamaq dəstəmazla, ibadətlə, namazla, tövbə ilə, Allahdan rəhmət, bağış, əf istəməklə, hamını bağışlamaqla. Dünənki adamam nəyə gəlmişəm ben? Sabada bugünkü adamam bəs nəyə gəlmişəm? Heç olmasa gərək bir şey özümdə yaradam. Tövbə, inabə. Bax, bu gecənin fəziləti budur. Bu gecə vəzifəmiz belədir. İmam Sadiq əleyhissalam bizə öyrədib Quran yalın başıza, öz başımıza dör. İmam Sadiq əleyhissalam bizə deyir, and verin 10 dəfə Allahın özünə, biçə ya Allah, özüə and verirəm. Peyğəmbərə 10 dəfə and içirsən, Əli əleyhissalam, xanım Fatimə, 14 məsum, hərəsinə, bunları İmam Sadiq əleyhissalam öyrədib bizə. Hərəsinin öz hədisi var yerində. Allahdan istəyirəm inşallah, bu gecə, əlbəttə bu cümləni də mən xətm eləyim bundan. O da budur ki, Qədir gecəsinin birincisi təsadüf eləyir Əli əleyhissalamın zərbətlənməsi ilə. O əzadır. Onun Qədir gecəsinə dəxli yoxdur. Əlbəttə bu Allahın inayətidir ki, Əli əleyhissalamın zərbəti düşür Qədir gecəsinə. Çünki onun viladəti Kəbədə olub, şəhadəti də elə belə olar. 21-ci gecə Əli əleyhissalamın şəhadətidir. O əzadır. Əli əleyhissalamın şəhadətinə görə əzadır. Amma Qədir gecəsi əza gecəsidir. Qədir gecəsi mübarəkdir və bərəkətlidir və bərəkət də budur ki, Allahın rızayətini qazanasan onun yanında Əmirul Müminin Əli əleyhissalam üçün də əzadarlıq eləyəsən. Mən burada sözümü kəsirəm. İnşallah bir neçə dəqiqə hörmətli qardaşımdan xahiş edirəm bizə bu gecənin bir 5 dəqiqə rozasından gözlərimiz istansın. Ondan sonra inşallah duaları başlayaq. Əmirul Müminin mübarək cəmalinə və sahət-i müqəddəsinə salavat xətm eləyin.
من نجا یار میندی او جوان زهرا الهی بسنن قناغون bu gece halkı la ilahi ben sana mehman gelmişim sen beni affeyle ya Rab çok perişan gelmişim and veririm seni ellerde ölen Zehra'ya bana rahmeyle gülen diden sigriyan gelmiş ilahi eğer bir neferin sehmi olsa işte bağı olsam görensen bir böğücü yüzüne tutar gidersen lan gideksen vasıt ol gülen ben bu gece bir neferle gelirem senin kapıma bilirem nami dilemez andı birrem seni atşan kalan dilber andı birrem seni atşan kalan dilber andı birrem seni öz dinin için yaver Allah senin dinimi yaver Hüseyin idi ama dururuk başımıza Kur'an alak ama İmam Hüseyin neyledi Kur'an'ı el ve yalanda yadıva düşsün o da bir 6 aylık balanı aldı yerini üzdü ya Hüseyin aman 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 ben yolundam ilahi her ne vardı ben gözümden atmış Asrarım öyle halimi pozup tezel zaman oğul dağı görmüşüm Ekber'i yadımdan çıkartmışım Balanı getirdi meydana Ama bilmirem ne haline İlahi anlı verirem seni yağanın o zamanına Hansı zaman idi Hiç vakit inşallah şermen dolmayasın Hiç vakit eli koynunda kalmayasın Hiç vakit hanımın bir ova demeye bes balama ne geldi bana elinin üstünde meydanı da bir dolandı yan bu yana insanın yaman günü yolanda cahı ocağını can görersen kömeklerin sensilenir ve teveccühem nehve şühedem üzün dolandırdı yaralı bedenlere ay Habib hardasın Zuhir hardasın Burin hardasın Ali Ekber bala hardasın cevap olmadı bir de yüzünü dolandırdı nehri elgeme Ebel Fez kardeş balam elimde kaldı vay kardeş ay kardeş benim arzım çamam balanın çiddili yoktu zamanı halidi dedi baba ya, baba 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 day olan oldu mene su sözüm bir de danışmam su demem bir de sana baba day su istemirem fakat bir kaşım vardı yolumu gözleyenim var beni kaçar neneme yaralı aman yaralı ilahi İnşallah Kur'anları yalak başımıza ya cilah İmam Hüseyin 6 aylık balasından da Kur'an'a katır keşini Kur'an başımda ben sana kılab ne var Kuday'a
qəlbim sümər günəm. Bir də belə Kərbəla Xudaya sənsən bağışlayan, qəsəm verirəm səni mən altı aylıq əsqərəm. Mən Rusiya qulam edərəm, sən qıl atan Xuda, Quran başımda vardır səlamim. Zəhranın oğlu, gizlin imamim, Mevla-yı mən Mehdi, Ağa-yı mən Mehdi.